Ha, budur. Sabah sır Qubadlının mərkəzi. Qubadlı rayonunun özü. Baba mərkəzi küçə, evlər hamısı erməni vandalizmlə məruz qalıb. Bax bax. Kiminsə evidir. Bax bax bax. Sağ sol hamısı viran eləyiblər çox başa ermənilər. Bizim rayonda bax bax bax. Qubadlı rayonu. Azərbaycanın böyük rayonlarından biri olub keçmişdə Qubadlı. Hamısını daşına kimi söküb apardılar. Bax bax, rayonun özü. Ev qoymurlar da, yəni bütün hamısını dağıdırlar. Baba qarşı tərəfdəki yəqin böyük bir şəhər olub buralar. Bax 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 bax. Nə gündür. Qubadlının deyək ki, mərkəzi küçəsidir. Mərkəzi küçəsi ilə çəkə-çəkə gedirəm. Bu kimincə keçmişdə zavoru olub. Sağda bizim təzə tikirlərdir, orayı çəkmirəm. Sağ tərəfdəki. Rayonun mərkəzi küçəsi. Adam var Qubadlıdandır. İndi portalı yoxdur, gəlib görə bilmir, vətəninə gələ bilmir, torpağına görə bilmir. Bax, orada bir şəhidimizin şəklini qoyurlar. Yəqin ki, şəhidimiz orada rəhmət edilir. Adam gələ bilməyən insanlardır. Çəkirəm ki, video vasitəsilə öz torpağını, öz kəndini, elini, rayonunu görsün. Az da olsa bir o keçmiş gənclik illərini deyək, xatırlasın. Ürəyindəki o
bu miskilə demək olar ki, bir balaca da olsa nəsə bir görmək istəsə, eləsə, baxsın bu videomuza. Videomuza baxanlardan da xahiş edirik ki, like atın, videolarımızı bəyənin. Biz yeni videolarımızla sizi də sevindirək. Bu da 5 mərtəbələr deyilən yerdir. Batılıda girişdə. Keçmiş Sovetdən qalma binalardır. Bu kadar.